biz hazırda Gəncə prospektində yerləşən Dövlət Sərhəd Xidmətinin Akademiyasının qarşısındayıq. Bildiyiniz kimi bir neçə saat əvvəl Dövlət Sərhəd Xidmətinin Akademiyasında yanğın hadisəsi baş verdi və yanğınla bağlı da aidiyyatı qurumlar Fövqəladə Hallar Nazirliyi dərhal məlumat paylaşdı. Belə ki, kütləvi informasiya vasitələrində yayılan məlumata görə Dövlət Sərhəd Xidmətinin Akademiyasının tavan hissəsində baş verən yanğınla bağlı güclü tüstülənmə oldu və əraziyə dərhal Fövqəladə Hallar Nazirliyinin əməkdaşları, texnikası və canlı qüvvəsi cəlb olunub. Onu da qeyd edək ki, hazırda narahatlığa əsas yoxdur. Yanğın söndürülüb. Əraziyə Dövlət Sərhəd Xidmətinin rəsmiləri gəlmişdi. Eyni zamanda Dövlət Sərhəd Xidmətinin rəisi Elçin Quliyev əraziyə dərhal gəlib və nəzarətə götürülüb. Yanğın dərhal lokallaşdırılıb, söndürülüb. Salam əleyküm. Valideynlərdir burada. Hamısı salamlayıram. Qaraçılara belə bir səbəb yoxdur. Zəruri tədbirlər hamısı görülmüşdür. Və yanğın tam söndürülmüşdür. Oldu mu? Uğurlar arzu edirəm hamıza. Sağ olun. Sağ olun. Sağ olun. Qeyd edək ki, ərazidə burada oxuyan tələbələrin valideynləri var. Qaranlıq olmasına baxmayaraq, onlar bura gəliblər çünki narahatdırlar. Yanğınla bağlı onların övladları da hər hansı bir xəsarət alıbmı? Və onda qeyd edək ki, ciddi bir xəsarət alan yoxdur. Sadəcə tüstülən zəhərlənmələr var. 14 nəfər şəxs bununla bağlı da təbib məlumat yaymışdı. Görüntülərdə valideynləri görürsüz. Onlar hələ də buradadırlar. Hər hansı bir yeni bir məlumat olarsa deyə əraziyə cəlb olunurlar. Eyni zamanda kütləvi informasiya vasitələrinin vasitələri də, televiziyalarda, saytlar da buradadır. Qeyd edək ki, valideynlər televiziyamıza danışmaq istəmədilər. Onlar sadəcə narahat olduqlarını bizə şifahi olaraq bildirdilər. Onu da bildirək ki, 14 nəfər şəxs ərazidə yanğınla bağlı tüstülənmədən zəhərlənib və dəqiqələr əvvəl həmin yanğın artıq söndürüldü, tamamilə qarşısı alınıb və heç bir narahatlığa əsas yoxdur deyə DSX rəsmisi öz açıqlamasında bildirdi. Gördüyünüz kimi artıq Fövqəladə Hallar Nazirliyinin maşınları, texnikası da ərazidən uzaqlaşır.